Salam əziz izləyicilər, hər birinizi yenidən xoş gördük. Ümidvaram ki, yaxşısınız. Kanalımıza abunə olmayı unutmamışsınız. Bu videonu izləyən hər kəs abunə olsa, çox dəstək olmuş olarsınız. Vaxt itirmədən vasitəli və vasitəsiz nitq mövzusuna keçək. Belə deyək, burada daha çox durğu işarələrindən və müəllifin sözü və vasitəli nitqdən söhbət açacağıq. Və onları birincidə ilk olaraq oxuya-oxuya çalışıb ne deyirlər, işarəmək lazımdır. Xəzəngül saçının ucunu qurdalaya qurdalaya. Baxın, bu müəllifin sözüdür. Mən məktəb üçün darıxıram. Yoldaşlarım da darıxdım, darıxırdım. Yoldaşlarım üçün darıxırdım. Əsəd. Əsəd burada xitabdır. Sonra müəllifin sözü var. Burada xitabda nida olsa daha yaxşı olar. Düzdür, nida verməyib. Daha çox sual işarələrində qeyd olunur. Deməli, cavabımız olacaq M, V, M. Cavabımız olacaq B variantı. Növbəti, durğu işarələri var. Getməm, xabər, dırnaq. Hara gedirsən, vergül. Sual burada bağlanır, tire. Sonra, Kərimxan onu harayladı. Deməli, cavabımız sualla olan M, V, M sistemi olacaq. Cavabımız B variantı. Növbəti, əsl şair, əsl şair. Orta dedi varsa, bu deməli, ümumiyyətlə özü dırnağın içində ola bilər. Əsl şair V, M, hər cür gələr, bu da V. V, M, V cavabımız olacaq D variantı. Növbəti, tərkibində vasitəsiz nitq olan cümlə V, M, V. Sxemdə uyğun gəlir. Baxaq, nənə, qorxma. V, dedi, M. Mənəm, əlidir. Bu da M. Yox, V. M balacadır burada. Ardıca cümlə gəlib. Sxemimiz buna uyğundur. Digərinə baxaq. Bu, sülh çağırışıdır. Bu olacaq V dırnaqda M ilə. Olmaz. Bax, o mənə söz vermiş. Nə üçün getdi? Bu da eyni sxemdir. Məni görəndə gülümsündür. Necəsən? Burada olacaq M nöqtə V və M. Budur. Uşaq inadla. Burada olacaq M, dırnaqda V, M, V. Onun görə cavabımız A variantı. V, M deyəndə ki, vasitəsiz nitq və mərifi söz nəzərə tutulur. Qocaldıqca hünnərdə lap atasına çəkmişdi. Baxın, burada artıq sonda vasitəsiz nitq yoxdur. Heç bu sxemə görə baxmaq olmaz. Şamxalı fikir götmüşdü. Birinci mərifin sözündən başlayıb. Sxemimiz onu istəmir bizdən. Yenə mərifin sözdür. İstəməyib bizdən, mərifin sözdür. İstəməyib bizdən. Deməli, cavabımız olacaq. Buradan bura vasitəsizlik dedi müəllifin sözü, yenə vasitəsizlik davam edir. Cavabımız E variantı. Növbəti 6-cı sual. O həyəcanla üzümə baxıb soruşdu. Birinci olacaq. Vasitəsizlikimiz budur. Görəsən, atamın mənə acığı tutmayıb ki, burada belə deyək də, atanın acığı tutması frazioloji birləşmə ilə ifadə olunur. Frazioloji birləşmə daha çox hansı cümlələrdə olur? Şəxsiz cümlələrdə. Bir də sonluqlara baxaq. Burada kim suala və ya nə suala cavab verə mübtəda yoxdur. Üçüncü şəxsin cəmində deyil, xəbər. Sintaktik əqəyə girməyən söz qruplarının hamısı işlənmişdir. Xeyr, burada ara söz işlənmə, xitab işlənməyib. Mürəkkəb cümlə deyil, sadə cümlədir. Cavabımız olacaq C variantı. 7-ci sual. Görək. 7-ci sual. Görək 7-ci sualda nə deyir? Cümlələrdən birində, cümlələrin birində müəllifin sözü vasitəsiz nitqdən sonra gəlmişdir. Deməli, bu əvvəl gəlib, bu sonra gəlib, gecə qulu, mərifin sözü əvvəl də gəlib, sonra da gəlib. Rövşən, sonra Rövşən mərifin sözü də əvvəl gəlib, o dedi əvvəl gəlib, bizdən sonra gələni istəyir. 8. Qaraxan onun qarşısında boyun büküb, mərifin sözü, qardaş, mən sənə çox borcuyam, vasitəsinlik deyə sözə başladı və mə. M, V, M. Cavabımız olacaq C variantı 8-də. Növbəti 9-cu sual. Vasitəsiz nitqli cümlə hansı sxemə uyğun gəlir? Qapıdan çıxanda qoca sakit bir səslə. M. Son dedi ilə bitib. Bu olacaq. Deməli, dədə-babalarımızın öz qanunları vardı. M, V, M. M, V, M. Olacaq yəqin ki E variantı 9-da. Növbəti. Bu sxem. Mirzə bu müəllifin sözü ilə başlayır olmaz. Müəllifin sözü ilə başlayır olmaz. Müəllifin sözü ilə başlayır və yox,
Vasitəsiz nitqlə başlayır və vasitəsiz nitqlə davam edir. Bu ola bilər. Mərfi sözündən başlayır. Burada ortada yox. Vasitəsiz nitqlə başlayır, mərfi sözündən bitir. Cavabımız C variantı. Növbəti 11-ci sual. Deməli, bugün hardan doğub ki? Burada vasitəsiz nitq. Deyə Ceyran xanım başını qaldırıb nifrət dolu bir istehza ilə soruşdu. Bu da mərfin sözü. Sualla olan vasitəsiz nitq olacaq. Cavabımız B variantı. Vasitəsiz nitqli cümləyə uyğun gələn sxem. Məni görəndə gülümsəyər. Gülümsəyər. A. Məni görəndə gülümsəyər. Müəllifin sözü böylə əvvəldə yazılır. Necəsən balaca? V sualla M. Müəllifin sözü cavabımız A variantı. Növbəti 13-cü sual. Tərkibində vasitəsiz nitq olan cümlə hansıdır? Vasitəsiz sxem. Deməli M V sualla M. Cavabımız olacaq B variantı. Vasitəsiz nitqə aid nümunəni müəyyən edin. Dedim, sən təbibsən, mən yaralıyam. Bu düzdür. Bu səhvdir. Bu səhvdir. Bu səhvdir. Bu da səhvdir. Hər hansı bir dialoq kimi verilməyib. A variantı 14 doğrudur. 15. Tərkibində vasitəsiz nitq olan cümlə hansı sxemə uyğun gəlir? Şahbikə xala M V sualla D-yə soruşdu M ilə. Cavabımız olacaq M V sualla M. Cavabımız C variantı 15-də. 16-cı sual. Vasitəsiz nitqli cümlə. Siz məni müdafiə etmədiniz. Bu dırnaqda ben mi? Hə. Demək, siz məni müdafiə etmədiniz. Dırnaqlar mütləq var. Vergül tirə də olmalıdır. Dırnaqlar, vergül tirə. 16-cı sual cavabımız da vergül tirə burada olur. Vergül və tirə. Ona görə cavabımız D variantı. Növbəti. Onlar mənə tərəf gələndə, mən də öz-özümə, burada mənə, bu müəllifin sözü, gözlə ki, nəzakət qaydaları pozulmasın. Deməli, V və D deyirdim, bu da mı? M, V, M. Cavabımız 17-də B variantı. 18-ci sual. Vasitə, Əlican özünü içəri atdı. M, ay rəhmətli oğlu, nə oturmuşsan, badamlı, nə oturmuşsan, badamlığı kəsirlər. Nə oturmuşsan, badamlı. V, D-yə həyəcanla xəbər verdi. Cavab, həyəcanla dinləyə görə ciddiyələr. Biz mütləq nida cümləsində istifadə olunur. Cavabımız E variantı. Növbəti. Ay bədbəxt oğlu. Ay bədbəxt oğlu. V dedi müəllifin sözü. Bu yaşa çatmışsan, ərbabla danışmağı bacarmırsan. Bu da yerinə V. Cavabımız olacaq M, V, M, V. Bu uyğunda A variantı gəlir. 20-ci sual. Verilmiş sxemi cümləki buranın durğu işarələrinin yeri işlənmə arzılığı müəyyən. Aha, arzılığı. Tapşırıqlarını yaz. Cəlal. Cəlal. Boş-boş oturma. Deyə. Oturma. Nida var deyəsən burada. Nida. Nida ola da bilər, olmaya da bilər. Deyədə tire var. Deyə. Burada şey var. Dırnaq. Əsəbləşdim. Deyə əsəbləşdim. Yenə. Vergül tirə var. Vaxtını boşa sərf eləmə. Kitab oxu. Vergül var. Dırnaq bağlanır. Bizdə sıralamanı istəyir bizdən. Hə, sxemi də istəyir. Sıralamanı da istəyir. Diqqətli olmaq lazımdır. Aha. Sxemimiz də V, M, V. V, M, V sxemi olacaq. Baxaq. V, M, V sxemimiz zaten bir yerdə də C variantıdır. Dırnaq, vergül, vergül, tirə. Baxaq. Dırnaq, dırnaq, vergül. Burada vergül. Deməli, nida yoxdur. Tirə. Sonra tirə, vergül. Vergül, vergül, tirə. Vergül, tirə, vergül, dırnaq. Cavabımız C variantı. Növbəti. Cümlənin sxemini müəyyən edin. Xəstənin dili bilməmiş, onun dərinə dava etmək çətindir. M, yox. V, D-yə Nərmanov yazmışdır. M. Cavabımız D variantı 21-də. Növbəti 22-ci sual. Uyğunluğu müəyyən edin. Profesor qapını bağlayıb, artıq gecdir, yəqin səni gözləyirlər. Düzdə bu. A. Burada ana dedi, M, nida yoxdur, olmaz. İşi dayandırmaq lazımdır. Ustada M var, M olmalıydı. M, ana sakit olmadı deyə dilləndi. Burada buna artıq ehtiyac yoxdur.
Hava çox soyuqdur. V, M. Burada V-ya artıq ehtiyac yoxdur. Növbəti 23-cü sual. Hansı vasitənin ilk cümlədir? Demək olar ki, işimizi yekunlaşdırdıq. Bu düzdür. Hə, vasitəli. Bu vasitəsizdir. Birbaşa çatdırır. Ayağa dedi ki, bu vasitəlidir. Oynamaqdan yorulub vasitəsizdir. Bu da vasitəlidir. 2 və 3 5 cavabımız E var. Birinci cümlə sadə sadə cümlədir. Hər hansı haqqında məlumat vermir. Nə vaxt gəlsən, öz evinə gəlirsən, dedilər. V, M, V. Cavabımız A variantı. 25-ci sual. Vasitəsiz nitqli cümlə hansı sxema uyğundur? Vasitəsiz nitqli cümlə hansı sxema uyğundur? Kişi başını qaldırıb, M. Yox, olmaz, dedi. Sən bu işə qarab, V, M, V, M, V, M, V. Cavabımız B variantı. 25. Vasitəsiz nitqli cümlənin sxemini müəyyən edin. Yol gedə-gedə deyəsən, yol gedə-gedə. M, yox, M. Deyəsən, qocalıram. V, sözümün kəsəri azalır. Gəlir, deyə. M. M, V, M. M, V, M. Cavabımız D variantı 26-da. Növbəti 27-ci sual. Uşaqlar, bunu da gəlib deyəndə, bəzən yazılar ki, müəllim, bunu ayrıca aydın izah edin. Sadəcə sxemdir. Sxem deyəndə ki, vasitəsini başqasının itini çatdırmaqdır. Sxemi yazıb cavabı deyirik. Yəni, burada xüsusi bir ehtiyaclı bir şey yoxdur. Dırnaq, durğu işarələrində bəzən olar. Durğu işarələrin, bəli, izah etməyə ehtiyacı var nəyə görə? Düzdür, bəyaları birində izah etmədim 20-ci sualda. Sualın biri bu başda, biri o başda olanda biraz çətin uyğunlaşdırmaq olur. Amma digərlərində tam əzbərdir. Əzbər deməyək də, yəni göz öyrəşir artıq. Müəllifin sözü nədir? Başqasının sözü kim, hansıdır? Digəri hansıdır? Növbəti sualımız bizim. Gecənin səhərində, deməli, V mı? Gecənin səhərində yol getsə yaxşıdır. V, vasitəsinlikdir. Deyə, yeni misafir çayxanadan çıxdı. Bu, M ilə bitdi. Olmaz. Bluzerçi, sizə bluzerçi, bu M ilə başladı. Olmaz. Mənim xilaskarım deyə, mənim xilaskarım V, deyə M, sakit təbəssümlə cavab verdi. Sənə təşəkkür elə. C ola bilər. Burada V var. Həkim məni öz otağına apararaq bu M ilə başlayır, olmaz. Yazı uşaq deməli səhərdən bir şey yeməyib. Burada V ilə başlayır, deyə M ilə bitir. Azada yaxınlaşdı. Cavabımız oldu hansı? Hansı oldu? Mənim xilaskarım. C variantı 27-də. Növbəti 28-ci sual. M, V. Ondan arxayın olun. V. Sürgünlərdə, məhbəslərdə həyatımız bir yerdə keçib. Dedi, M ilə bitdi. Olmaz. Bayram babam sakit səslə. M ilə başladı. Olmaz. Ayaza da sizə yətirəcəyəm. Qoy xavərin azadı ilə oynasın. Burada V dedi, M və onun nə tapdığını nağıl etdi. Artıq V yoxdur. Əgər belə desə, lap pis. V deyə M, Kamran dilləndi. Deməli, onu aldadıblar. Bu da mı? Deməli, cavab D variantı. Rıza qəhrəmani. Qəhrəmani burada M ilə başlayır. Razılıq verin, bu artıq V-dir. Sxemimiz də cavab D variantına uyğundur. Növbəti 29-cu sual. Sxemlərdən hansı aşağıdakı vasitəsiz cümləyə uyğun gəlir? Hə. İmaj qüssə ilə gülümsəyərək. M. Çünki dedi. Qoşun silah necə? Maraqlıdır. Çünki dedi varsa M-dir. Çünki V-dir. Qoşun silah şahın əlindədir. Bu da V-dir. M, V, M, V. Belə bir cavab yoxdur. Var. Cavabımız A variantı. Növbəti 30-cu sual. Zərnigar hikkəsindən boğula-boğula. M. Gördün mü? Abala. V. Dedi M. Atam mənim başıma nə oynaşdı? Bu da V. M, V. Gördün mü? Abala. Burada sual olmalıdır. Gördün mü? Abala atam mənim başıma nə oynaşdı? Burada sual olmalıdır. Ona görə, sualla bitdiyinə görə sualı burada qoyaq. Çünki gördün mü? Abala sual olduğuna görə olacaq bir dənə sual. Cavabımız E variantı. Növbəti 31-ci sual. Sxemlərdən hansı aşağıdakı vasitəsinə uyğun gəlir?
Qızın bu hərəkəti Firudini sevindirdi. Sevindirdi, müəllifin sözü M. Sağ ol, Fəridə. Sağ ol, V. Dedi, M. Sən nə böyük bir hörmətə layiqsən. Burada sən nə böyük bir hörmətə layiqsən, bunu intonasiyayla deyir, yəni sual deyil. Vasitəsiniklə bitir, cavabımız olacaq E. Burada vasitəsinikdir, cavabımız E. Növbəti 32-ci sual. Aslan gözlərini yerə dikərək M. Mən belə yerə getmək istəmirdim. V. Dedi M. Görünür taleyim belə imiş. Bu da V. V. M. V. M. V. M. V. M. V. Cavab A variant. Hə. Bərpa olunmalı durğu işləri vasitəsiz iklap ağlıdır. Deməli, burada diqqətli olmaq lazımdır sualda. Baxırıq. Məhəmməd Sidqi. Məhəmməd Sidqi qoşa nöqtə, birin yerinə qoşa nöqtə, dırnaq. Xoşbəxtlik 4 şeydən. Tire. Əslin paç. Vergül. 4 şeydən. Əslin 4 şeydən. Əslin paç. Vergül. Ürəyin paç. Vergül. Əlin paç. Fərəyin. Doğru 4 şeydən qoşa nöqtədir burada. Ümumiləşdirici sözdür. Əslin paç, rəyin paç, rəyin paç doğru olmağından ibarətdir. Deməli, dırnaq, vergül, tire. Bizim vasitəsiz nitkin içi buradır, dırnaqdan içəri. Bizim bu 3-lə, 4-lə və 5-lə işimiz yoxdur. Çünki o vasitəsiz nitkin içindədir. Amma cümlədə vasitəsiz nitq var deyə qoşa nöqtə və dırnaqlardan istifadə olunub 1-2 və vasitəsiz nitq bitəndən sonra dırnaq, vergül və tirdən istifadə olunub 1-2-6-7-8. Deməli, bunlar sırf vasitəsiz nitqə görə qoyulub, amma digərləri vasitəsiz nitqin içində qoyulub. Növbəti sualımız 34. Verilmiş vasitəsiz nitqli cümlə ilə bağlı doğru fikirləri müəyyən edin. Vaqif Bəhləvənli yazır. M ilə başlayır. Söz zarafına salıb deyirəm. Elə bilirlər ki, yüngül adamam. V ilə də bitir. Müəllifin sözü baş üzvlərdən ibarət nəqli cümlədir. Düzdür. Kim? Nedir yazır? Vasitəsiz nitqin tərkibində işlənən cümlələr feili xəbərlidir. Salıb deyirəm. Elə bilirlər ki, yüngül adamam. Adamam burada ismi xəbərdir. Bu yanlışdır. Vasitənin tərkibində cümlələrdən biri tabeli mürəkkəb cümlədir. Elə bilirlər ki, nəyi elə bilirlər və ki ilə işlənir. Tabelidir. Doğrudur. MV sxeminə uyğundur, doğrudur. Vasitəsiz nitq müəyyən şəxsi cümlələrdən ibarətdir. Sözü zorabada david edəyəm. Elə bilirlər ki, vasitəsiz nitq müəyyən şəxsi. Elə bilirlər ki, yüngül adamam. Maraqlıdır. Fəndən müəyyən şəxsi cümlələrdən ibarətdir. Söz zarafı sab deyirəm, mən. Xeyr, onlar elə bilirlər. Bu müəyyən şəxsi cümlədir. Bu da səhvdir. Cavabımız 1, 3, 4. Növbəti. Nə deyir? Vasitəli nitq. Başqasının nitqinin məzmunu qalır, forması dəyişir. Aha, bu ola bilər. Ki-dən istifadə olunur, bir də budaq cümlə şəklində formalaşır. Bəli, tabeli mürəkkəb cümlə şəklində formalaşır. O deyir ki, bunu eləsin, bunu eləyib və yaxud gəlməyəcək. Nitqi tabeli mürəkkəb cümlə şəklində formalaşdıra bilirik. Şəxs əvəzləri olduğu kimi qalır, şəxs əvəzləri qalmır. Yerin əvəz deyirlər. Müəllifin sözündən əvvəl də işlənə bilər, xeyr. Sonra işlənir. Növbəti 36-cı sual, sonuncu sualımız. Aha. Bir-bir tapmalıyıq. Görək. Səhər-səhər evdəkiləri oyatmamaq üçün pıçıltı ilə oğluna M sahəyə tez getməliyik. V M V M V M V. Bu olur A. Bunun səbəbini izah edərək M. Atanın mənə etdiyi yaxşılıqlar yadımdan çıxmır. V. Deyir də M. M, V, M. Bu B gedir 1-ə. O özünü çevirib M. Hə. Yaman yerdə axşamladıq. Yaman yerdə axşamladıq. V. Dedi M. Çıxış yolu tapmalıyıq V. Bu gedir 3-ə. C. Yeni uğurlar əldə edərik. V. Professor köməkçilərinə müraciət etdi. Bu M.
Ümidinizi itirmək V. Bu gedir D gedir 2-yə. Bu kitablarla, dəstiklərlə hamınız tanışdı V. Sədir sözə başladı M. Fikirlərinizi deyin V. Y də gedir 2-yə. 1 B, 2 D-yə, 3 A-C. Növbəti videolarda görüşərik. Bura çatdısa yorumda bildirin və kanala abunə deyilsiniz. Zəhmət olmasa kanala abunə olun. Necə deyilir? Olsanız da sağ olun, olmasanız da sağ olun.